Salam dostlar, hamıya hər vaxtınız xeyir olsun. Ümid edirəm yaxşısınız. Mən bu aralar düzü biraz evdən çıxmıram. Həm son hadisələrə görə, həm də ki, biraz özümü də gəzməyə eləməyə. Çox da halım amanım yoxdur. Buna görə də onlayn bir neçədən sifariş eləmişdim. İstədim onları sizdən bölüşüb. Şəkliniz haqqında paylaşmışdım. Çox adam soruşmuşdu, istəmişdi ki, bəs bizdən də bölüş, bizə də göstər nə almışsan deyə. Ona görə qərar verdim ki, qoy bu gündə bunu paylaşım sizlə vlog olaraq. Heç nə, gəlin bir yerdə izləyək. Dalbadal çox tanışamıyorum çünki. Deməli, digər iki hamiləliyimdən və uşaq böyüdüyüm təcrübələrdən asılı olaraq bu qərara gəldim ki, üçüncü uşaqda çox bədxərclik eləməyim. Çünki həqiqətən çox tez böyüyürlər. Məsələn, əsgərdə, əsrada, əsgərdə aşırı çox paltar almışdım. Hədiyə verənlər də çox olmuşdu. Xəstəxanadan karobkada verilmişdi. Yəni, hər şey aşırı çox idi və elə paltarlar var idi ki, demək olar, heç bir təfə giyindirirdim, ikinci səfər yaramalıydı, hətta ələləri olurdu ki, bir təfə belə giyindirə bilmirdim, əlimə alırdım ki, giyindim, gördüm ki, uşaq böyükdür, yaramır. Ona görə də çox bir şey almamışam, elə olanlar bulardı, bir də bir dənə şapqa sifariş eləmişəm, iki dənə daha doğrusu, dəyişənək olsun bir, iki dənə şapqa sifariş eləmişəm, vəsələ, başqa heç nə almayasıyım, hələ ki, bunlar bəsdi və ən önəmlilərdir deyə bilərəm. Yəni, sizdə də əgər ilk uşaqdırsa, düz adam almaq istəyir, yığmaq istəyir bir qıraqdan, ay, o da olsun, bu da lazım olur, o da lazım olar kimisindən. Amma həqiqətən, yəni, bədxərclikdən başqa bir şey də öyrə deyə bilərəm. Pulunuzu hayf eləməyin. Uşaq doğulandan sonra hissə-hissə almaq daha məntiqlidir. Çünki görürsünüz ki, həqiqətən dediyim kimi çox tez böyüyürlər və aldığınız şeylərə, yəni, verdiyiniz pula heyf-yüz gəlir ki, bəs mən bunu aldım, bir təfə də olsa cindirə bilmədim uşaq. Hər nəysə, həmin paltarların hamısını paylaşdığıma görə evdə heç bir şey yoxdur, xüsusən də belə balaca bir şəkildə olanlar. Ona görə dediyim kimi bir dənə paltarı almışam. Bunlardan belə dəst şəkildə idi, 50 razmir ən balacası, çünki əsgərdə də, əsrada da 56 razmir götürmüşdüm və doğulanda 50 cm doğulmuşdular ikisi də. Və 56 santimetrlik body içərisində itib batırdılar. Həqiqətən Pünhana tez bazar zəng vurmuşdum ki, bəs ən balaca razmi body al, tap gətir. O da tez bazar gətirmişdi, yuv eləyib, nəqraf ütüləyib gətirmişdilər, mağa çatdırmışdılar. Ona görə də ən balacasının 50 razmir belə dəst şəklində satıldığına görə 3 dənədir. Əslində, 2 dənə olanı tapsam, 2 dənə də alsam, bəs elə yedir. Bunları yəni xəstəxanaya götürəsiyim özümdən tay. Çünki istər-istəməz uşaqlarda pampers balaca çəkilidə olurlar deyə ən balaca pampers ölçüsü də 3-5 kg olur. Yəni 2700, 200, 2800 və yaxud o kilolarda doğulan uşaqlara pampers əynənə istər-istəməz bir az böyük olur. Və ona görə də altdan qaçmaq məsələsi olur. Ona görə də bu 3 dənəsi hər ehtimalla qarşı 3-ünü də qoyasıyam ki, yəni, biri batsa, əlimin altında dəyişənək o biri də olsun. Bu üstə 3 dənə bəsələyəsi deyə düşünürəm. Ona görə bu 3 dənəsini götürəsiyim xəstəxanaya, qalan başqa bir body götürməyəsiyim. Bir dənə də belə 2 dənə daha doğrusu, bu da dəst idi. Belə, bir yerdə 56 cm idi bu da. Gördüyünüz kimi, 2 dənə də belə götürmüşəm. Bu arada bunun belə 50 də var, doğuşdan sonra yəni dınaqları uzun olur, biliyorsun uşaqların. Və özünün yaralanmasın deyə. Bu 56 cm-liklərdə, amma artıq evdə olacağıma görə, dırnaqlarını kəsə biləcəyimə görə əlsiz götürmüşəm, həm də yay olası deyə istəyirəm ki, əlləri açıq olsun, narahatçılıq verməsin, rahat şəkildə nəfəs ala bilsin. Ayaqları da zətən hamısı bu şəkildədir. Aldıqlarımdan biri də bulardır. Əslində, evdə bir neçə əsradan, əsgərdən qalan bir iki dənə plyonka var idi. Amma yenə də istədim ki, qoy təzə olsun plyonkalar, istəyəmiz uşağın doğuşundan sonra sırazı bürk deyirlər, yəni təzə bir şey, təmiz bir şey olsun. Düzdür, o bizlər də yuyanda təmiz olur da, amma dedim, qoy bu materiallardan çox xoşum gəlir, Muslinovi geyir, bilmirəm, Azərbaycan dilində tədirlər, nə yalan deyim. İki dənə də bundan götürmüşəm, çox qəşəkdir, ölçüsü də çox genişdir. Bu da bunların hamısı Wildberries-dən sifariş eləmişəm, çünki heç bir mağaza cəzəsi, halım amanım vəziyyətim yoxdur. Yəqin ki, səsimdən də hiss eləyir, sus danışa belə bilmirəm, tənc nəfəsi olan burada.
Böyle iki tane. Budur və bunu sifariş eləməmişəm. Bu Esra'dan qalandı, konvert. Hansı çıxartmışam ki, qoy yuyum. Uşaq xəstəxanadan çıxardanda Esra'da mayda olmuşdu. Yəni bizim bu bəbişimizi deyirlər ki, iyunun ortalarında gələsidir inşallah. Belə bir konvert, yəni bunu yuyuq, bunun istifadəliyəsi yox. Almamışam. Yəni almağa da gərək yoxdur. Zaten həm qalınlığı da yaxşıdır yay ayına görə. Üst-üstə düşmələri yaxşı oldu. Rəngi də qız rəngidir. Bir də əsgər Esra'dan qalan boğazlıqlar, yaxalıqlar, ən çox lazım olan şey. Bunları, bunlardan da çox idi. Bunları saxlamışam. 1, 2, 3, 4, 5 dənə. Bunlardan da yuyasiyam. Dediyim ki, ən çox lazım olan şeylərdən biridir. İstər xəstəxanada, istər evdə, istər yeməyə başlayandan sonra. Buna görə biraz bold 5 dənə. Və bu Esra'dan qalan maskalar da əslində bəzək üçün almışdım bunu. Elə tam ayağı, yəni tutması da eləməsə də. Qəşəkdir deyə bunu da yuyub, öyrədə bir istifadə eləyəsiyəm evdə olanda. Təbii ki, xəstəxanaya falan aparmayasiyəm bunları. Bir iki dənə bantik var idi. Ki, uca bunlar Esra'nın saçına yaramırlar. Bu sökültü bu ticəsiyə Esra'ya yaramırlar. Dedim, bunları da yum eləyim. Bunlarla da şəkil falan çəkdirmək olar. Bir də belə naskı pünhan biləndən sonra bunu da sizin kəsmək lazımdır, kəsməmişim. Pünhan uşaq olacağını biləndən sonra belə naskı almışdı. Tam da yerinə düşüddü. Yəni, bir də naskı almayayım, bunu götürəsiyəm. İki dənədir burada da. Şö, bu qədər. Yəni, başqa abartmaq istəmədiyimə görə olanlarımız bunlardır. Böyüdükcə, yenə dediyim kimi, yavaş-yavaş almağa davam eləyəsiyəm. Nə lazımdırsa, təbii ki, istər hava şəraitinə uyğun olsun, istər boyuna, istər çəkisinə uyğun olsun. Bir də nələr sifariş eləmişəm. Xəstəxanadan ötürü belə kremlər olsun, yağlar olsun, prisupkalar olsun, nə bilim, duş gelləri olsun. Onlardan sifariş eləmişəm. Hansı ki, məsələn, evdə əsgər Esra'dan qalanlar var idi. Baxdım, stok bitirdi. Ona görə onları atdım. Təzə olsun, strokları qoy, yeni olsun deyə onlardan sifariş eləmişəm. Amma paltar qismində olanlar təkcə bunlardır. Bunların bu razmer hissələrini falan hamısını kəstim, götürdüm. Uşaq incitməsin deyə xüsusilədə şişi çöldə olanları almağa özən göstərin sizdə, yəni əgər məlumatınız yoxdursa bu barədə ki, uşaq narahat eləməsin. Yəni böyüklərin belə paltarlarında elə paltarlar olur ki, içəri hissəsi nə tərə adamın bədəni narahat edir. Ona görə də çalışın belələri alın sizdə. İndi bunların qəşək hamısını, oşum etiketlərini falan çıxartdım, elədim. İndi bunlar qəşək-qəşək yuyuram. Hazır vaxtım varkən uşaqlar da bağçadadır, əlimin altında ilişən olmayasdır. Vaxtında yuyum, ütüləyim, qoyum bir qıraqda, sitqanın içərisində qəşək səliqəli bir şəkildə dursunlar. Mən videonu yükləyənə qədər sifariş elədiyim şapqalar da gəldi. Yumuşam, hələ ütüləməmişəm. Belə dəst çəkinliydi bunlarda. Belə iki dənə götürdüm buna görə də. Bu arada burada mənim böyük bir dənə xəstəxana sitqam artıq hansıdır demək olar. Esra da gəldi, heç nə. Salam Esra. Ne de ablar? Ne taşta? Kiminde ablar? Mama. Mama açı da mı? Ne. Mamaya yarıyır hiç? Ne. Niye? Kiminde mi? Elimi alan kim hangi altı kaça kaça? Şu bebeş diye diye indi mama. Bebeş. Bebeşinki de? Ne. De. Diyak şu paka ile hamiyeciyek. Ne güzel zeylerin var sen? Papa, papi. Paka всем dinen. Papa, papi. Paka всем. Papa, papa. Papi yok, papa yok da abda. Paka всем. Papa, papi. Papi, нет. O kadar papiye kapıdan çıkanlar papa. Paka papa deyici. Endisi de paka papa. Papi. Şey, sağ olun, nen. Ha, akışla gönder bir tane. Çoktan videonu açıp papa. Bağlamışsın. Çık o kravatın içinden Özde abi. Kravat papa. Sen de ölü. Papa, şey. Bebeşin kravatıydı da. Çık oradan. Kim var? Nöt. Ne? Nöt. Ne? Nöt. Ne? Diyakş paka ile gittik. Paka всем. Baba, şey.